Saatlarının Dədə Qorqud kəndinin kollektoru da görüntülərdə. Bunu heç bir bələdiyyə sədri, icra başçısı qazdırmır, asfalt yol qırağıdır. At ölüsü, it ölüsü, toyuq ölüsü, leş, hamısı baş alıb gedir. Baxın, görün zəhmət döysə. Asfalt yolun qırağıdır. Bax, beləcə ramsını bələdiyyə yerləmsin, satıb doldururlar, baxın. Baxa bilərsiniz. Su axımı yoxdur, gördüyünüz qayranda tutulur, qazılmır. Zəhmət desə yaxşı, baxın, hamısı bax tutulur qalır. Gölməçə heç hələ axmır, zinamsı yığılır, gediş yoxdur. Bu kollektorun yerlərin bələdiyyə sədri bu qaylarda kənd sevədən icra başlamış ki, Dədə Qorqud kəndindir. Doldurub satırlar. Doldurub satırlar. Belə də kafe yeri kimi satıb. Görünür, kollektorun yeridir, axım yoxdur, doldurub satırlar. Cəmat qalıb gecələr vəziyyətdə. O kollektor qazılıb gəlib bura birləşdirməlidir. Bax, yəni cığır açırlar cəmatı lapatqa ilə ki, zina aparır cəmatı. Bax, fondur lapatqa ilə. Çünki bu kollektorun yerin baba bu marketi satıblar Mehdiyev Coşquna. Mehdiyev Coşqun Əlibalıoğluna satıblar bu kafenin yerini. Kollektorun doldurub asfalt yolu qoyun, bu qədər satıblar. Bu kafe heç bir də fəaliyyət göstərmir kafe kimi. Bələdiyyə sətrinin bunun hamısı. Rəşidov Nazim sahib olub bu marketin hamısını satıb yerin, kollektor yeri olub vaxtı ilə. Hal-hazırda market heç bir fəaliyyət göstərmir. Gördüyünüz qaydada bir abırçı vəziyyətdədir. Həmin o kollektora qoşulmalı var. Bu kollektorun yerini beləcə doldurublar, kafe kimi satıblar. 3000-4000 manatı satıblar. Mehdi Coşqun Əlibalıoğluna satıblar bunun yerin. Saatlı rayon Dədə Qorqud kənd sakini Mehdi Coşqun Əlibalıoğlu'nun bu kafenin yeri satıb market kimi belə yerləşdi, tikinti aparılmışdı. Ona qədər kollektor heç bir zaman, burada şorluq yoxdur, cəmatın həyət badasını zin aparır. Beləncə bizi incidirlər, bezdirirlər, baxın ay cəmat. Həmin sözü gedir kollektorinə, bir növzə bu gəlib qoşulmalıdır, bu yoldan keçməlidir, gözən yoldan doldurub asfalt eləyiblər, baxın. Axım yoxdur, bu gedir kafenin qabağından keçir. Keçir, baxın, görün nə vəziyyətdədir sən Allah. Cənab prezident bana köməklik eləsinlər, baxsın, bu milləti ölümdən qutarsınlar, risko prezidenti. Bununla bağlı saatdıran icra başçısı Siracəddin Cabbarova min dəfələrlə deyilib, lakin buna məhəl qoymurlar. Və əlavəm olaraq onu da qeyd edirəm ki, bu saatdıranın Dədə Qorqud kəndinin sabit hakimiyyətinin vaxtında olan un dərmanıdır. Un dərmanında birbaşa bələdiyyə sədrinə məxsusdur, bir də qalazdır. Un dərmanı bələdiyyə sədri özəlləşdirmişdir. Bu görüntü un dərmanından söz gedərdən. Saatlı rayonunun Dədə Qorqud kənd sakini, mən Cavanşir Abbasov İmanqulu oldum, onu işıqlandıran. Bu dərman isə hal-hazırda bələdiyyə sədri özəlləşdirib. Bu dərman heç bir un dərmanı kimi fəaliyyət göstərə bilmir. Gördüyünüz qaydada bu dərman hal-hazırda yararsız hala salıblar. Baxın zəhmət desə, bu dərmanla hansı dərmanısı buradan söhbət gedə bilər? Burada hansı un dərmanla, hansı un emalı zavodla söhbət gedə bilər? Xarabaxanalığa çevribdir. Buranı pis vəziyyətə qoyulur. Bu dərmanın çöl vəziyyətidir. Baxın, görün zəhmət desə. Burada çirkabli, iyrənci vəziyyətdir. İyrənci vəziyyətdir. Burada Nəciz, sidi, hər bir şeydən var burada. Burada yəni heç bir dərmansızlıqdan, bu heç bir dini bərəkətdən burada söz gedə bilməz. Hal-hazırda da buranı xarabalığa çevirdirən Satranın Dədə Qorqud kənd sakini, Dədə Qorqudun bələdiyyə sədri Rəşidov Nazim sahiboğluna söhbət gedir. Bu da dərmanın şindanıdır. Burada dəni tökürlər deyilənlərə görə. Burada dərman, baxın, motor işləmək üzrədir. Ancaq heç bir şey yoxdur, yalandandır. Bu görkəmi var, heç bir şey yoxdur.
pis vəziyyətdir, acınacaqlı vəziyyətdir. Bunun hamısı kolxozun olub, özəlləşdirilmiş bir şey yox.